Şəkidə ucqarda yerləşən yaşayış məntəqələri, o cümlədən fermer təsərrüfatlarının dayanıqlı sülə təmin olunması üçün işlər görülüb. Kənd təsərrüfatı, əkinçilik, maldarlıqla məşğul olan fermerlərin problemlə üzləşməməsi üçün qabaqcadan planlı şəkildə həyata keçirilən melioratif tədbirlər öz nəticəsini verir. Sahələrdə əsasən Şəki, Qax və Zaqatalada olan fermerlərin 160 mindən çox iri və xırda buynuzlu heyvanları qidalanır. Boşluqlar yaranmır, su olur, vaxtı-vaxtında qoyun quzumuz su içir. Bütün burada gördüğünüz canlı hamısı bu suyla qidalanırlar. Çox razıyam. Ərazilərdə yaşayan fermerlərin və onların heyvanlarının su ilə təminatı Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin Acınohur Qış Otlağının su təminatı sistemləri istismarı idarəsi tərəfindən həyata keçirilir. Müəssisə müxtəlif su mənbələrindən, Başdaşağıl çayından, Dəhnə kanalından, 7 ədəd subarteziyan və 4 ədəd arteziyan quyularından istifadə edir. İl ərzində biz 2 milyon 355 bin 900 metr su veririk. 7 kənd yaşayış masinin fasiləsi olaraq içməli su ilə təmin edirik. Xətt boyu 539 ədəd hidrotehnik qurğular xətt boyu yerləşdirilmişdir ki, bunlar müəssisənin fəaliyyətinə əsas xidmət göstərir. Hazırda bu dəqiqə demək olar ki, cari təmir işlərinin hansı xətlərdə harada nasazlıq olur, orada xətlərin yenidən bərpası işləri görülür ki, daimi su öz axarından gedə bilsin. Ötən əraziləri su ilə təmin edən xəttin 5 kilometrlik hissəsi tam təmir olunub. Yüksək təzyiqə davamlı olan politilen boru çəkilib. O cümlədən diametri 60 mm olan 8 kilometr məsafədə yeni xətt quraşdırılıb. 119 kilometr məsafədən mənbə, ilkin mənbə götürülənir. Və burada Hacınor düzündə Nasosun stansiyalı yeni təzə xət sahəsi var və həmən Nasosun stansiyadan birbaşa paylanır əlavə fermerlərə. Hər bir fermanın, fermer təsərrüfatının tutduğu sahənin qarşısında deyək ki, su içmə məntəqələri yaradılıb. Qeyd edək ki, Acınohur düzündə yerləşən sahələr Şəki şəhərindən 85 kilometr uzaqlıqda yerləşir. Həmin ərazilərə çəkilən su xətlərinin ümumi uzunluğu 367 min metr təşkil edir.